Deyəsən Şeyx Həzrətləri qızının görüşünə gəlməyə cürət etməyib adamların göndərib. Şeyx, şeyx. Soruşmuram necəsən. Günlərdir qızını görməyən atanın vəziyyətini bilirəm. İllərdir bacısını görməyən qardaşın halından yaxşı olar yəqin ki. Görürəm, pul gözü yaman tutub. Hansı pullardan danışırsan? Çikli pullardan. O çikli dediğin pullar sənin axıtdığın qanları yuyub. Yaxşı cavab var. Çox danışma. Qızım hardadır? Kızım. Ata. Sən çox əclaf adamsan, Cabbar. İllərdir ki, Züleyxaya zülüm eləmsən. Qabağıva gül çiçəklə çıxacam. Hardadır bacım? Həyatınla oynayırsan, Cabbar. Bırak kızı alçaq. Sakitləş kızım, hər şey yaxşı olacaq. Kızı maşına əyləşdir. Keç maşına, mən onu bağışlamayacağım. Aşağı salın. Alçaq. Səni hər tanıdığımda sənin kimi insanların necə yarandığı sualına cavab tapa bilmirəm. Sən alçaqdan da aşağı bir adamsan. Sənin başı boş adam olduğunu bilirdim. Amma bilmirdim, o boş başda bunu fikirləşməyə bir ağıl olsun. Sən haçandan insafdan danışırsan?
Get Cabbar, get. Bu dəfə də şansını gətirdi. Amma düşmənə ikinci dəfə şans vermək. Ona ikinci dəfə də güllə vermək kimi bir şeydir. Bəlkə bu şansı verməyək. Qoy gəsin də arada. Amma mən sənə o şansı verməyəcəm. Düşmən və tuşladığın güllə alnının ortasından dəyəcək. Hmm.